Məktəblər açıldı və ölkədə tədris davam edir. Şagirdləri təhsilə maraq baxımından bir neçə qruplara bölmək olar. Ancaq dərslə məşğul olan və ara sıra oyunlara baş qarışan, ümumiyyətlə oxumayan, elmdən uzaq duran və bir də oxumaq istəyən, lakin televizorun, kinoların və serialların əlindən zehnini toparlaya bilməyən şagirdlər. Sonuncuda həm şagirdlər özləri, həm də valideynlər təqsirkar hesab olunur. Hələ ömrünün öyrənmə çağında olan az yaşlılar seriallarda gördüyü həyatı yaşamağı xəyal edərək, nəinki təhsildən, digər vacib işlərdən də geri qalırlar. Psixoloq Vəfa Əkbər mövcud problemlə əlaqədar Kanal 13-ə münasibət bildirib. Əslində, hazırda ailələrin ən böyük problemləri ondan irəli gəlir ki, evlərində məktəbə gedən uşaqlar və ya hətta məktəbə yaşı düşməyən uşaqların qarşısında belə əyləşib saatlarla seriallara baxırlar və mövzunu o qədər qabarıq, şirin formada danışırlar ki, uşaqları cəlb edir və az yaşlı uşaqlar hansının ki, fəaliyyəti, dərs, maraqları oynamaq olmalıdır. Onlar daha çox fikirlərini seriala, serialda baş vermiş hadisələrə və süjeti xatırlayaraq onu qabarıq yaşamağa can atırlar. Və belə olduğu təqdirdə uşaqlar daha çox belə deyim, bayağı həyatı, real olmayan bir həyatı yaşamaq istəyir. Çalışmaq, çabalamaq, əziyyət çəkmək, nəyəsə nail olmaq istəyi o qədər də güclü olmur. Əslində, hər bir ailə üçün valideyn davranışı nümunədir. Valideyn necə davranarsa, təbii ki, uşaq valideyn əlində hər gün kitab görərsə, valideynin marağının mütaliə olduğunu görərsə, uşaq da mütaliəyə meyil edər. Çünki onun marağını cəlb edəcəkdir. Amma ekran qarşısında serial izlərkən və ya bayağı verilişləri izlərkən görəndə uşağın da zövq formalaşması məhz o ailənin qoyduğu standartlara uyğun olur. Düzdür, bunun sonra uşaq özü dərk edəndə, öz-özünü tərbiyə edəndə bəlkə də fikirləşəcək ki, kaş ki belə olmasaydı, amma artıq müəyyən bir müddəti yaşı buraxmış olacaqdı. Yaxşı olardı ki, uşaqların meylini, onların hobisinə, marağına, onların müəyyən yaş tələbatlarına, yəni yaş dövrlərinə aid olan oyunlara müraciət etsinlər. Kollektiv şəkildə oynasınlar, çevrəsində öz həmyaşıdları olsun, mütaliəyə daha çox vaxt ayırsınlar. Valideynlər bunu məcburi, belə deyim, qışqıraraq, döyərək və ya şiddətlə yox, onu sevdirərək, onlarla maraqlanaraq, sanki onlara da maraqlıymış kimi o dərs. Uşaqlardan onu tövsiyə xarakterli və ya maraq xarakterli, belə deyim, yanaşsalar, uşaqda da maraq yaranacaq. Dərsimi öyrənim, gedim anama danışım, anam yeni bir şey öyrənmiş olsun və ya ata. Burada tərbiyədə hər bir şeyi təbii ki, ananın üstünə ata bilməli, çünki atanın da maraq dairəsi geniş olmalıdır və iki obraz bir araya gəldikdə uşaqlar bu bayağı filmlərdən, seriallardan uzaq duracaqlar və təbii ki, öz yaşlarının tələb etdiyi fəaliyyətlə məşğul olmuş olacaqlar. Daha çox bu məktəb yaşında uşaqların məhz məktəb dərslərinə marağı, məktəbə marağı, oxumağa marağı, ondan irəli gələcək.